Ermənilərin azərbaycanlılara məxsus məzarlıqlara qarşı vandallıq törətməsinə dair növbəti dəfə video yayılıb. Belə ki, sosial şəbəkələrdə yayılan görüntülərdə onların yük maşını vasitəsilə azərbaycanlılara məxsus qəbir daşlarını dağıtdığı nümayiş olunur. Hadisə Azərbaycanın Xankəndi şəhərində Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazidə baş verib. Diqqətlə baxsanız, siz onların bu vəhşiliyi necə soyuqqanlı bir formada həyata keçirdiyini görürsünüz. Yəni, söhbət ondan gedir ki, azərbaycanlılara məxsus qəbirlər yük maşınları ilə vəhşicəsinə dağıdılır və burada da hətta bir sevinç hissləri də özünü açıq şəkildə biruzə verir. Biz bilirik ki, Xankəndində ermənilərlə yanaşı Azərbaycanlılar da yaşayıblar, onların burada qəbirləri var, burada Azərbaycanlılara məxsus evlər var və bunların hamısı ermənilər tərəfindən barbarcasına dağıdılıbdır. Bu onların ideologiyasıdır, bu onların düşüncəsidir ki, onlar hətta Azərbaycanlılardan da, onların ölülərindən də qəbirlərini dağıdaraq səs almağa çalışırlar. Millət vəkili Ceyhun Məmmədov da təsdiq edir ki, bu onların ilk törətdiyi vandallıq deyil. Təmsil etdiyi Cəbrayıl rayonunda da analoji vəziyyət hökm sürür. Ümumiyyətlə, işğal dövründə ermənilər azərbaycanlıların qəbirlərini dağıdıb, qızıl dişləri çıxarıblar. Bu da Cəbrayıl şəhəri azad olunandan sonra orada lentə aldığımız görüntülər. Mən özüm bir avasitə öz rayonumuzda olmuşam. Öz gözümlə babamın, nənəmin, çox doğmalarımın, yaxınlarımın, kəndimizin sakinlərinin, qəbirlərinin necə barbarcasına dağıdıldığının şahidi olmuşam. Hansılar ki sökə biliblər, onların mərmərlərini söküb satdılar. Hansıların ki daşı piləkənə ev tikməyə yarayır, onları söküb aparıb ev tikiblər, piləkən tikiblər, haradasa parklarda istifadə ediblər. Belə istifadə edə bilmədiklərini isə avtomobillərin, traktorların qarşısına verərək dağıdıblar. Cəbrayılın bir neçə kəndi var ki, buradakı qəbristanlıq bütövlükdə şumlanıb və sümüklər qalaqlanıb. Və bu təkcə bizdə deyil, bütün qəbristanlıqlarda belədir. Statistikaya baxın, misal üçün Cəbrayılın 100-ə yaxın kəndi qəsəbəsi var, Füzulinin, Ağdamın, bunların hamısı 100, aşağı, yuxarı. Burada bütün kəndlərin qəbristanlıqları dağıdılıbdır. Yəni, söhbət yüzlərlə, minlərlə yüzlərlə qəbristanlıqdan və minlərlə qəbirlərdən gedir ki, bax, bu formada dağıdır. Yəni, təkcə bu ərazilərdə deyil, biz bunu Şərqi Zəngəzurda, Qərbi Zəngəzurda görürük ki, Ermənistan ərazisindəki bizim bütün qəbirlərə qarşı ermənilər bunu törədiblər. Bura isə Qubadlıdır. Şəhərin girəcəyində salınan bu məzarlıq heç də digərlərindən geri qalmır. Faktlar Ağdam, Füzuli, Zəngilan, Xocavənd və digər azad olunan ərazilərdə də yaşanıb. Təəssüf ki, Qərb dövlətləri və digər beynəlxalq qurumlar bu faktları görməzlikdən gəlir. Onların Ermənistanın vəhşiliyindən, barbarlığından danışmaq istəməməsi sual doğurur. Amma bu, Ermənistanı arxayın sala bilməz. Onlar mütləq məhkəmə qarşısında cavab verəcəklər. Əgər xatırlayırsınızsa, 1-ci Qarabağ müharibəsindən sonra Livan, Suriya, Rusiya və İraqdan köçüb Laçında məskunlaşan erməni ailələr bu ilin avqustunda həmin ərazini tərk edəndə öz yaxınlarının məzarlarını da söküb aparırdılar. Zənn edirdilər ki, azərbaycanlılar da bunun qisasını alacaq. Biz isə qəbirləri dağıtmırıq. Bu bizim dinimizə də, dəyərlərimizə də ziddir. Əgər zərurət yaranarsa, başqa yerə köçürülə bilər. Unutmasınlar ki, Azərbaycan əskəri heç vaxt ölülərlə vuruşmayıb. Onların hədəfi hərbiçilər, qeyri-qanuni silahlılar olub.